Ölkə başçısı İlham Əliyevin sərəncamı ilə Argentinanın paytaxtı Buenos Aires-də keçirilən yeniyetmələrin 3-cü yay olimpiya oyunlarında medal qazanmış idmançılar və onların məşqləri üçün təyin edilən pul mükafatları təqdim edilib. Tədbirə Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, digər rəsmi şəxslər və İdman Federasiyalarının nümayəndələri qatılıb. Çingiz Hüseynzadə və Azad Rəhimov çıxış edərək idmançıları təbrik ediblər. Daha sonra mükafatlar təqdim olunub. Sərəncama əsasən birinci yer tutan hər bir idmançıya 50 min, onun məşqçisinə 25 min manat, gümüş medal qazanan hər bir idmançıya 30 min, onun məşqçisinə 15 min manat, üçüncü yeri tutan idmançıya 20 min, onun məşqçisinə 10 min manat pul mükafatı verilib. Onu da xatırladaq ki, yeniyetmələrin yay olimpiya oyunlarında Azərbaycan idmançıları 3 qızıl, 1 gümüş və 3 bürünc medal qazanıblar. Bu olimpiyada, əvvəlki olimpiyadadan fərqli olaraq siz fikir verdiniz, idmançıların sayı da az idi və seçim də çətin idi. Və burada qalib gələn idmançılar əsl çempionlardır. Yəni, bu çox ağır olimpiyada idi əvvəlkilərə nisbətən. Və mən bilirəm ki, bizim bu idmançılar Tokiyada olmasa 2024-cü il olimpiya oyunlarında bizim ölkəmizi təmsil edəcəklər.